90 sayılı Ağdaş seçki dairəsi üzrə Milli Məclisə keçirilən təkrar seçkilər davam edir. Bugün saat 15-də 40.203 seçicidən 16.114 nəfəri səs verib. Bu isə 40,1% seçici deməkdir. Səs verməni yerli və beynəlxalq müşahidəçilər izləyib. Avropa Şurası Parlament Assambleyası Monitoring Komitəsinin həm məruzəçiləri Sezar Florin Preda, Stefan Şennak, Belçikalı senator, Avropa Şurası Parlament Assambleyası Komitəsinin sədri, Azərbaycanda insan haqları üzrə məruzəçi Alin Desteksi və Avropa Şurası Parlament Assambleyası Katibliyinin əməkdaşı Bogdan Tarkatoriu seçki məntəqələrində səs vermə prosesini müşahidə ediblər. Günortaya Ağdaş şəhərində və kəndlərdəki 8 seçki məntəqəsində olmuşam. Seçki məntəqələrində yaradılmış şərait qənaət bəxşdir. Seçicilər səs vermə prosesində həvəslə iştirak edirlər. Hər hansı qanun pozuntusu ilə rastlaşmamışam. Ümumilikdə Ağdaşda seçki prosesinə ciddi hazırlıq işlərinin görüldüyünü müşahidə edirəm. İndiyə dək 6 seçki məntəqəsində olmuşam. Seçkilərin şəffaf və demokratik keçirilməsi üçün çox iş görülüb. Səs vermə prosesi normal gedir. Seçkini xeyli sayda yerli müşahidəçi də izləyir. Məntəqələrdə web kameralar quraşdırılıb. Bütün bunlar səs vermənin şəffaf və demokratik keçməsini şərtləndirən amillərdir. Səs vermə prosesi qanunvericiliyin tələblərinə uyğun aparılır. Müşahidələr zamanı gördüm ki, bəzi vətəndaşlar 90 saylı Ağdaş seçki dairəsi üzrə ötən ilin noyabrında keçirilən seçkilərin nə üçün ləğv olunması və təkrar seçkilərdə nəyə görə iştirak etdiklərini bilmirlər. Bəzi yerli müşahidəçilər də seçkilərdə nəyə diqqət yetirməli olduqlarını bilmirlər. Biz bəzi seçicilərin deputatlığa namizədlər barədə kifayət qədər məlumatlı olmadığını müşahidə etdik. 90 saylı Ağdaş seçki dairəsi dairə seçki komissiyası bəyanat yayıb. Bəyanatda deyilir ki, bu dairə üzrə təkrar seçkilərin azad, ədalətli, demokratik və şəffaf keçirilməsi məqsədi ilə seçki qanunvericiliyində nəzərdə tutulan bütün imkanlar yaradılıb. Seçki prosesinin ümumən qanunvericiliyə uyğun davam etməsinə baxmayaraq, bəzi hallarda özlərini kütləvi informasiya vasitələri fəaliyyəti ilə məşğul olan qurumların nümayəndələri kimi təqdim edən, səlahiyyəti bəlli olmayan şəxslər seçicilərin iradəsinin azad ifadə olunması, seçki komissiyalarının, müşahidəçilərin və digər səlahiyyətli şəxslərin fəaliyyətinin normal həyata keçirilməsinə mane olan hallara yol verirlər. Bu hərəkətlər namizəd İqbal Ağazadə üçün qanunsuz üstünlük və əlverişli şərait yaratmağa yönəlib. Həmin şəxslər media nümayəndələrinin adından sui-istifadə hallarına yol verib, məntəqə seçki komissiyalarının işinə müdaxilə etmə, eləcə də ayrı-ayrı məntəqələrdə və onların qarşısında qarşılıqlar salmağa və qarşıdurma yaratmağa açıq cəhdlər edilib. Bununla da seçki hüququnun həyata keçirilməsinə maneələr törədilib və seçki məcəlləsinin tələbləri kobud şəkildə pozulub. 19 saylı seçki məntəqəsində oxşar fəaliyyətə yol verildiyindən 2 nəfər məntəqədən kənarlaşdırılıb və səs vermə prosesinin bərpa olunması üçün qanunvericiliyin tələblərinə uyğun müvafiq tədbirlər görülüb.